Biz tez-tez bu sinif oxuyan sinif deyil, uşaqların oxumağa marağı yoxdur və sair tipli şikayətlər eşitməyə başlayırıq. Lakin təəssüflər olsun ki, müəllim tərəfindən öz metodunu sorğudan keçirmək, bəlkə mən nə isə düz eləmirəm kimi suallar vermək çox zaman ağlına gəlmir və yaxud da bunu müzakirə eləmir. Burada daha çox tələbə şagird günahlandırılır. Müəllimlik peşəsinə gələn istənilən adamdan ilkin olaraq tələb olunan bacarıqlar fənlə bağlı olan bacarıqlar olur. Məsələn, fizika müəllimidirsə bundan fizika ilə bağlı bacarıq deməyim, daha çox bilik tələb olunur. Uzun illər ölkəmizdə də eyni qayda tətbiq olunub ki, məsələn, bir ingilis dili müəllimidirsə ondan daha çox ingilis dilinə aid olan qrammatik olsun, söz bazası olsun tələb olunub, lakin bunun praktiki tərəfi bir qədər geridə qalıb. Son dövrlərdə müəyyən dəyişikliklər artıq sistemdə baş verir. Məsəl üçün, ingilis dili müəllimlər nümunə götürdüm, çünki özümdə o sahənin adamı olduğuma görə. İngilis dili müəllimlər sadəcə söz bilməsi və ya qrammatika bilməsi deyil, artıq yavaş-yavaş dinləmə bacarıqları, danışıq, oxu, yazı bacarıqları tələb olunmağa başlayır. Bu, məsəl üçün, müəllimlik peşəsinin bilgi tərəfi, bilik tərəfi deyək. İkinci isə çox kənarda qalan mövzulardan biridir. Müəllimin şagirdin təfəkkürünün inkişafının müxtəlif mərhələlərindən xəbərdar olması vacibdir. Buna nə nəzər tuturam? Məsəl üçün, biz bilirik ki, öz oxuduğumuz siniflərdən də bilirik ki, müəllim sinifə gələndə nə edir? Mühazirə deyilmiş kimi o məlumatı şagirdlərə çatdırır və nəticə olaraq da davamlı eyni metodu istifadə elədiyinə görə sinifdən sadəcə 20 nəfərlik sinifdən 2 nəfər, maksimum 3 nəfər yaxşı oxuyan tələbə olur və şagird olur. Bunun nəticəsi olaraq biz tez-tez bu sinif oxuyan sinif deyil, uşaqların oxumağa marağı yoxdur və sair tipli şikayətlər eşitməyə başlayırıq. Lakin təəssüflər olsun ki, müəllim tərəfindən öz metodunu sorğudan keçirmək, bəlkə mən nə isə düz eləmirəm kimi suallar vermək çox zaman ağlına gəlmir və yaxud da bunu müzakirə eləmir. Burada daha çox tələbə şagird günahlandırılır. Bundan əlavə olaraq da müəllimlik peşəsinin dəyərlər, bir etik tərəfi var. Mən hər zaman pedaqogika ilə bağlı bir təlimlər verdiyim zaman, istər metodika ilə bağlı təlimlər verdiyim zaman xüsusi durduğum mövzulardan biri də budur. Təəssüflər olsun ki, bu yenə də ölkəmizdə və yaxud da müəllimlər tərəfindən çox az müzakirə olunan mövzulardan biridir. Burada nəyi nəzər tuturam? Biz bilirik ki, sinifə gəldiyimiz zaman biz müəllimdən fənnindən daha çox illər keçdikdən sonra onun bizə öyrətdiyi dəyərlər ağlımızda qalır. Dəyər dediyimizdə nəyə nəzər tuturuq? Hər bir şəxsin inanmış olduğu müəyyən bir prinsiplər, normalar var. Bu ədalətlilik ola bilər, dürüstlük ola bilər, şəffaflıq ola bilər və s. Ona görə vacibdir ki, hər bir müəllim sinifə girdiyi zaman fənnindən əlavə mən bu şagirdlərin, tələbələrin məndən nəyi öyrənmələrini istəyirəm, insani tərəfdən nələri öyrənmələrini istəyirəm. Çünki biz sadəcə fənni tətbiq eləmirik, bir vətəndaş yetişdiririk, cəmiyyətə bir üzv yetişdiririk və Azərbaycan Respublikasının qanunlarında da göstərilir ki, müəllimin vəzifələrindən biri, elə də təhsil məqsədlərindən biri sadəcə ölkəsini tanıyan, ölkəsinə hörmət edən, rəmzlərini sevən bir vətəndaş deyil, həmçinin cəmiyyətə, dünyaya qarşı diqqətli, qayğıkeş bir vətəndaş yetişdirməkdir. Təəssüf ki, bu qanunun, bu maddənin yarısı yerinə yetirilir, yarısı yox. Nəyi nəzər tuturam? Vətənini sevməyi bir növ sadəcə rəmzləri əzbərləməklə, himnin sözlərini bilməklə yekunlaşdırırlar. Təbii ki, vacibdir, vacib olmadığını demirəm. Sadəcə bununla yekunlaşmamalıdır. Davamı gəlməlidir. Digər insanlara qayğı, hörmət, bu kimi prinsiplər aşılanmalıdır. Məsəl üçün, biz tez-tez küçəyə çıxdığımız zaman küçəyə tumu tökən və yaxud da balkondan tullantını aşağı atan və s. kimi növbədə dura bilməyən və s. insanları görürük. Təbii ki, bunu sadəcə təhsillə əlaqələndirməməliyik. Bunun cəmiyyətin də rolu var, ailənin də rolu var. Amma mən bir təhsil adamı olduğuma görə bunun müəllim tərəfindən baxacağam. Müəllimin bu tip prinsiplərin formalaşdırılmasına çox böyük əhəmiyyəti var. Lakin bu tip davranışları çox gördüyümüz zaman cəmiyyətdə mənə elə gəlir ki, bir təhsil adamı olaraq təhsilin bu məqsədi uğursuzluğa uğramış olur. Yəni vətəndaş yetişdirmək vəzifəsi uğursuzluğa uğramış olur. Bəs müəllim burada nə edə bilər? Bayaq dediyim kimi hər şeydən əvvəl özünə vacib olan dəyərləri müəyyənləşdirməlidir. Mənim sevdiyim şeylərdən biri də o idi ki, müəllim olaraq özümə bir dəftər ayırırdım və dəftərin əvvəlində qeyd eləyirdim. Mən il sonunadək bu sinifdən çıxanda öz şagirdlərimin və ya da tələbələrimin məndən nələri öyrənmələrini istəyirəm.
Mənim üçün vacib cəhətlərdən biri məsəl üçün şəffaflıq idi. Heç kimə qarşı ədalətsizlik olmayacaq. Məsəl üçün qiymət qoyacaqdım. Qiymətin bütün prinsiplərini nəyə əsasən qoyacağımı əvvəlcədən müəyyənləşdirirdim. Buna görə də ilin sonunda və ya da rübün sonunda tələbə şagird məndən arası qalmırdı. Gördü ki, şəffaflıq var, hər kəsə qarşı ədalətlilik var. İstər-istəməz mənim keçdiyim dərsdən daha çox o həmin ədalət, şəffaflıq, dürüstlük prinsipini mənimsəyir. Son dövrlərdə ölkəmizdə bilirik ki, müəllimlərin sertifikasiya imtahanları aparılır. Təbii ki, nəticələri hələ ki tam olaraq araşdırılmayıb, müsbətləri, mənfiləri müəyyənləşdirilməyib. Lakin başlanğıc olaraq mənə elə gəlir ki, sertifikasiya imtahanları müsbət tərəfləri mənfi tərəflərindən daha çoxmuş kimi görünür. Nəyə görə? Çünki illərlə öz metodunu dəyişdirməyən, öz metodları üzərində işləməyən müəllim artıq yeni metodlarla tanış olmaq məcburiyyətinə qaldı. Araşdırmaq, yeni nələrsə öyrənmək məcburiyyətində qaldı. Bu bunun müsbət tərəfidir. Yaxşı olar ki, sertifikatlaşdırmanın davamı olaraq bu islatlar burada qalmasın. Önəmli olan odur ki, doğrudan da dəyərləri yüksək olan müəllimlər və cəmiyyətə, şagirdlərin həyatına, məktəbə töhfəsi olan müəllimlərin əməkləri dəyərləndirilsin. Bu dəyərləndirmənin mən nazirlik tərəfindən, inspektor tərəfindən olmasını nəzərdə tutmuram. Mənə elə gəlir ki, məktəb kontekstində şagirdlərin, müəllimlərin, məktəb direktorunun, administrasiya və digər kolleqaların rəyi əsasında müəllimin belə deyim performansının qiymətləndirilməsi yaxşı olardı. Bunu nə üçün nəzərdə tuturam? Çünki bu xırda detalları, bəs müəllim yeni metodlardan istifadə edirmi, yaxşı dəyərləri varmı və s. məktəb kontekstindən daha çox mikro formada daha yaxşı dəyərləndirilə bilər, nəinki kənardan. Bilirik ki, dünyanın bir çox ölkələrində, hansılar ki, təhsil sistemində başqa ölkələrə nümunədir, orada sadəcə akademik göstəricilər deyil, həmçində digər prinsiplər nəzərə alınır. Bunu xüsusən də artıq müəllimləri ilkin olaraq belə deyim, məktəblərə işə aldığı zaman, hətta universitetlərə götürdükləri zamandan başlayırlar. Burada onların sadəcə ən yüksək göstəriciyə sahib olan belə tələbələr olması deyil, həmçində ən yüksək mənəvi bu aşılayacaq prinsiplər, dəyərlər artıq onlarda var, yoxsa yox, o da yoxlanılır. Mən həm bilik tərəfinin, həm mənəvi tərəfinin nəyə görə vacib olduğunu vurğulayıram. Çünki biz ancaq biliyə fokuslansaq, desək ki, ən yüksək elmi göstərici bizdə olmadı, riyaziyyatdan yüksək göstərici olsun, digər təhsil belə deyim, fənlərdən yüksək göstərici olsun. Sadəcə buna fokuslansaq, biz bir növ robotlar yetişdirmiş oluruq. Lakin bizim məqsədimiz bu deyil. Bizim məqsədimiz sadəcə işini yaxşı görən bir insan yetişdirmək deyil. Çünki gələcəkdə robotlar bunu onsuz da edə biləcək. Bizim məqsədimiz vətəndaş, insan yetişdirmək deyil. Elə bir vətəndaş, elə bir insan ki, bu cəmiyyəti, ölkəni gözəlləşdirsin.